Sabahınız xeyirli olsun ya da hər vaxtınız xeyirli olsun. Bu videonu səhər çəkdiyim üçün elə giriş etdim avtomatik olaraq. Bugün illərdir, əsrlərdir hətta yaradıcılığın hər növünün həsr olunduğu o mövzudan danışaq. Sevgi. Kimisi üçün yara aldığı yerdir, kimisi üçün uğur qazandığı, özünü tapdığı yerdir. Kimisi üçün yaralarından ya da belə deyim, küllərindən yenidən doğulduğu bir yerdir. Kimisi üçün işinə qarşı hiss etdiyi bir hissi sadəcə ya da sadəcə övladlarına qarşı hiss etdiyi bir hissi çoxdur. Amma biz bugün bunlardan romantik olanı danışacağıq. Günümüz sevgi kriteriyaları, məhv olan sevgilər və sevgi anlayışı, ülviliyən bunların hamısı məhv olmağa doğru gedir. Səbəbini deyəcəyik, birazdan danışacağıq. Adamın biri maşının qəşəng axşam qaranlığında işıqlarını yandırır, götürür telefonu, başlayır, çəkir, üstünə də qəşəng bir dənə kiçik abzas. Qadınlar belədir. Sevməyin, xəyanət görəcəksiniz. Kimi. Bir xanım da dırnaqlarını təzə düzəltdirmiş haldadır. Qəşəng dırnaqlarını çəkir, ya da qəşəng bir kombin edib. Götürür o videonun üzərinə daha çox baxış yığması üçün bunların hamısı bir manipulyasiya dərsində daha çox baxsınlar, bəyənsinlər. Amma ortada olan bir reallığı görmürlər heç birisi. Kişilərin hamısı belədir. Sevməyin. Kişilər hər zaman xəyanət edir. Sevməyin, yarı yolda qoyulacaqsınız. Bu nədir? Travmanı almış bir insan belə tamam indi deyək ki, yaxşı, yeni ayrılıq dönəmində olan bir insandır. Yüksək emosionallıq yaşayır. Çətindir də onun üçün. Ona görə belə enerjisini çıxardır. Fərqinə varın da maddımızın zəhmət olmasa. O videoya baxan insanların hamısı olmasa da çoxsu, bəzən yeniyetmələrin də qarşısına hətta çıxır. Baxır, sevgi haqqında bunda nə formalaşdırdın sən? Ya da ki, partnyoru olan bir insan da lap deyək ki, bu videoya baxır. Kişilərin hamısı xəyanət edir, qadınların hamısı xəyanət edir. İnanmayın, yarı yolda qoyulacaqsınız. Sizin aldığınız travmalarınızdan çıxış eləyərək dediyiniz, gəldiyiniz qənaət bizə lazım deyil əslində. Bu reallıqdır. Mən nəyə görə, məsəl üçün, sənin travmanı hörmətsiz eləmirəm. Sənin aldığın yaranı balacalaşdırmıram. Amma niyə onu bu vəziyyətə gətirirsən? Niyə dostuna, rəfiqənə almısan o yaranı, onun acısını elə pəhpəhlə deyirsən ki, yox inanma, yarı yolda qoyulacaqsan. Qarşındakının bəlkə də çox gözəl yerində münasibəti var, bəlkə də evliliyə gedəcəklər, yəni hər şey yaxşıdır. Ya da ki, bu insanın sağlam bir yanaşması var, ümidləri çoxdur da sevgi haqqında. Yəni, alınar da, yəni bu insan tam rahat sevmək istəyən, sevilə biləcək bir insandır. Sən başladın bariyer qoymaq o insanın önünə. Nə haqqın var buna? Niyə bunu eləyirlər ümumiyyətlə? Bu videonu çəkirəm, o insanlar, o tipli insanların qarşısına çıxarımı bilmirəm. Onlar çıxsa belə anlayaram, bunu əmin deyiləm. Amma ən azından heç olmasa bu videoya baxan bizlərin bir immuniteti yaransın da, heç olmasa bu düşüncə zəhərləri haqqında. Sevginin yarı yolda qoymasına olan inancınız, davamlı xəyanət görəcəsinə olan inancınız sizin probleminizdir. Bunu TikTokda, Instagramda keşfətə düşmək üçün iddia kimi ortaya qoya bilməzsiniz, haqqınız yoxdur. Siz uğursuz bir hekayə yaşamış ola bilərsiniz. Kriteriyalarınız deyək ki, vaxtıyla bir parkda oturub söhbət etmək idi. Babat belə çox bərk zərbə aldınız. Ondan sonra düşündünüz ki, yox, yaxşısı budur ki, mən özümə dəyər verəcəm və bundan sonra ancaq restoranda mən görüşəcəm, danışacam, münasibətim ancaq restoranda mənə dəyər verildiyini hiss edirəm. Kimi, yəni belə bir fikrə gəldiniz deyək ki, canlı sağ olsun. Buna nəsə demirəm. Daha şəfəmədim. Buna nəsə demirəm. Amma yəni, götürüb onu yazırsınız ki, maşını olan bir insan məsələn yazır ki, maşına görə qızlar oğlanları sevir. Ya da ki, restoranlardan çox xoşu gələn bir qız yazır ki, məsələn, mən restorana aparmayan kişinin özümə mənə dəyər verdiyini qəbul etmirəm. Ciddən, yəni budur. Tamam, sizin dünyanız budur. Amma bunu niyə bizə ötürürsünüz, adama deyərlər. Ona görə də ayıq olmaq lazımdır. O paylaşımlar çoxdur. Onu həmişə eləyəcəklər. Çox təəssüf ki, onun qarşısına almaq qeyri-mümkündür. Amma
ayıq olmaq lazımdır. Qoymayın ki, sizin içinizdəki əsl sevən insanı, sevilə biləcək tərəflərinizi kimsə müəyyənləşdirsin, kimsə öldürsün ya da diriltsin. Onu siz müəyyənləşdirməlisiniz. Bir də sevgidə, belə münasibətlərdə dözümlülüyü belə aşağı salıblar. Daha çox hətta mən bunu görürəm. Məsəl üçün toy fotosessiyaları olsun, ya da ki çoxunda da, hamısında demirəm təbii ki. Ya da ki belə münasibətlərdəki balanslara baxıram. Görürəm ki, kişi əşyalaşdırılıb, belə hörmətlik kimi çıxmasını sadəcə məcbur bu ifadəni işlədirəm. Həqiqətən də başqa bir bənzətmə tapa bilmədim. Kişi əşyalaşdırılıb, bəydirsə gəlinin yanında sanki bir əmanət kimi durub, gəlin maksimum ön plandadır, gəlinin günüdür. Ya da ki, münasibətdə məsəl üçün kişi mənə bunları eləməlidir. Mən ona bir şey etməməliyəm, çünki mən xanımam. Niyə? Yəni səbəb. Bu insanın da sevilmə ehtiyacı yoxdur. Bu insanın da emosional ehtiyacları var. Yəni onun da bir qayğı görmək, necəsən sualına, ya da ki onun sənə etdikləri ki var ya, onun qayğısı xoşuna gəlir, diqqəti xoşuna gəlir, maraqlanması xoşuna gəlir. Onların da sən tərəfdən ona edilməsinə ehtiyacı var. Çünki o da bir insandır. Sən qadınsan deyə hər şeyə haqqın yoxdur. Ya da ki sən kişisən deyə durub səni həqiqətən də saf hisslər bəsləyən bir insana qarşı cinsəllik düşünüb, yükləyib, o mənada onu məcbur etmək haqqın yoxdur. Adama deyirlər, sən kimsən? Yəni, mən sənə görə, yəni niyə də, yəni mən bunları niyə şey etməm, yaşamalıyım? Bu kriteriyalar düşüb artıq, çox bərbad bir haldadır ona görə də. Dözümlülük azaldı. Necə? Məsəl üçün, kiçik bir yanlışda artıq bitiririk, bitdi. Gələcək ki, olmayacaq. Yəni, elə bir qənaətə necə gəlirsiniz? Baxın, belə şeylərə görə. Çox bəsit gəlirik, biz də paylaşım edirik, likelanır, keşfətə düşdük, hər şey yaxşıdır. Ağızdan çıxardığınız hər bir kəlmə var. O kəlmə elə bir momentdə, elə bir insanın, elə həssas anında yadına düşə bilər ki, ona elə bir şey elətdirə bilər ki, yəni siz əslində təsir edə bilmək gücünüzün çox da fərqində deyilsiniz sanki. Olmaz. O kriteriyalar. Tamam, bu biraz qarşı tərəfə indi dili ilə danışdım. Biraz indi bunu izləyən bizlər dili ilə danışaq. Baxın, kriteriyalar bu halda olduğu halda sizin özünüzə aid bir sevgi anlayışınız olmayacaq. Siz belə videolar izlədikcə artıq başlayacaqsınız, səsim getdi. İnşallah səsim çıxdı. Artıq başlayacaqsınız özünüz üçün bir TikTok'un yaratdığı ya da hər hansı bir tanımadığınız insan ya da tanıdığınız rəfiqənizin travmasından çıxış edib danışdığı şeylərlə özünüzə bir gözlənti yaratmağa. Sonra deyək ki, qarşınıza doğru bir insan gəlir. O insanı tanımadan, indi axı geyimə görə belə xarakter müəyyənləşdirənlər çıxıb ortaya. Belə geyinirsə belədir, belə danışırsa belədir, belə yazırsa belədir, bu qədər yazırsa belədir. Siz də başlayırsınız o insanı tanımadan, bu adam belədir, sağ ol. Mən istəmirəm. Bəlkə də qarşına çıxan doğru bir insan idi. Gözlə görülən red flag deyirlər, onlar heç də, yəni dostlar, mən təbii ki də o heç. Amma mənim burada izah etmək istədiyim şey, ona özünüz qərar verin, yəni onu özünüz görün. Öz istəyiniz və öz daxili dünyanızdan çıxış eləyərək onlara baxın, onları qiymətləndirin demək istəyirəm. O dəqiqə sağ ol. Nə oldu bu? Sonra da baxırsan, yox, biz baxmağa gəlmişik, mən yaşaya bilməyəcəm belə şeyləri. Çünki sən davamlı olaraq başqasının təsirinə düşməyə özünə icazə verirsən. Otur düşün, necə bir insan istəyirsən həyatında? O insanla bir yerdə olmaq üçün sən necə bir insan olmalısan bəs? Davamlı olaraq münasibətlərdə biz qarşı tərəfdən bir şeylər gözlənilməyə öyrədilmişik artıq. Qarşı tərəf mənə bunları etməlidir, malı məli cümlələri. Amma mənə gələndə mən oturum paşa, kefim yerində, mən oturum, mən dəyər görməliyəm. Xeyr ola, qarşındakı insan deyil, onun emosional ehtiyacları yoxdur. O insan da diqqət görməlidir də, yəni. Sən adama deyərlər ki, sən kimsən? Nəyə görə? Bu ego, bu hardan gəlir? Kim öyrətdi bunu sənə? Öyrəndin, tamam.
Amma ən azından heç olmasa bunu bərpa eləmək də sənin əlindədir. Bunun fərqinə var istəyirəm. Yoxsa sonra həqiqətən də canımız yanır. Sonra oturub düşünürüz ki, mən burada bu yaranı aldım, necə olacaq, mən necə ayağa bir də qalxacam? Baxın, ona niyə yaşamaq istəyirsiniz? Niyə onu özünüzə bir də yaşadırsınız? Ona görə də artıq o illüziyalardan qopmaq lazımdır. Oturub düşünmək lazımdır. Mən özümə necə bir həyat arzulayıram, necə bir həyat yoldaşı istəyirəm? Mən bir münasibətə dəyər görmürəmsə, niyə dəyər görmürəm? Bir onu oturub düşünmək lazımdır. Yoxsa məsəl üçün mənim özümə də suallar gəlir. Deyir ki, yazan var ki, məsəl üçün sevgilim mən davamlı blokator çıxardır. Sizcə bu nə deməkdir? O blokator çıxartmasının altındakı mənanı axtarmaq yerinə niyə onu özünə edilməsini normallaşdırdığını düşünmürsən? Niyə bunun üstünə fikirlərini formalaşdırmırsan? Ancaq qarşı tərəfə yönəlik. Bu da problemdir. Bir var hamısını hər şey qarşı tərəfə atırıq. Hər şey o etməlidir. Bir də özümüzü qurban rolunda saxlayırıq. Qarşı tərəfə gələndə deyirik ki, onun mütləq bir səbəbi var. O mütləq ki, məni incitmək istəmirdi. Ona görə bunu eləyir. Ortada ciddi bir problem var. Bunu da görməmək kimi bir zid problem var. Yəni bir ipin iki ucunda, bir burasında gedib gəlirik. Yəni tuta bilmirik. Qızıl ortanı tuta bilmirik. Çünki bizim fikirlərimiz bizdən çıxmayıb. Bizim fikirlərimizi biz yaratmamışıq ona görə. Bir şey olmamış, getmişik dostumuzdan, tanışımızdan, ya da ki bizə ən yaxın olan insandan, ya da ki internetdən, ya da ki nə bilim bürcüdən yapışırıq. Yəni dəhlisiz inanclardan yapışırıq, sözlərdən, rəylərdən yapışırıq. Ortada heç özümüzün nə istədiyimizi bilmədən bir münasibət atılırıq, başlayırıq. Nəticədə canımız yanır. Ona görə belə olur vəziyyət. Qarşı tərəf sənə deyək ki, hörmətsizlik etdiyini bariz gözündən görürsənsə, ona səbəb tapmaq yerinə niyə özünə buradayam sualını vermirsən? Niyə mən buradayam? Tamam, o eləyir, o əlində olan, o içində olan məhsulu ortaya qoyur. Tamam da mən buna layiqəm, sorursam deyər ki, yox, mən buna layiq deyiləm, mən buna layiqəm. Onda niyə ortada yanmısan? Yəni, sevgi anlayışını yenidən yaratmaq lazımdır, formalaşdırmaq lazımdır. Sevgi nədir sənə görə? Başqasının gətirdiyi bir şeydirmi ancaq? O şəkildəmi səndə xoşbəxtlik var olur? O şəkildəmi üzün gülür? O şəkildəmi sən həyat eşqi tapırsan? Yoxsa həmin insan gedəndən sonra başlayırsan çöküşə, mental olaraq məhv olursan? Nədir tam olaraq? Oturub anlamaq lazımdır. Bir ki, mən nə edirəm? Nə istəyirəm özümə? Çox bəsit kimi görünür, amma heç o qədər də deyil. Yəni, tam mənasından çox dəyərli, həyatın veriləsi ən önəmli qərarlarından biridir bu mövzu. Travmalarından çıxış eləyərək ortalıqda en qədər sevgi haqqında qaydalar yaradan insanlar onsuz çoxdur. Onları özünüzə müəllim kimi tutmayın. Onlar sizə heç nə qazandırmayacaq. Kişinin biri, qadının biri vaxtilə xəyanət görüb, vaxtilə yarı yolda qoyulub, uğursuzluq yaşayıb, çıxır onun üsyanını eləyir, ötürmək istədiyi mesaj onun eksidir. Sən ona baxırsan, abisi oldum deyirsən ya da deyirsən ki, mən də bunu yaşadım. Nə olur? Səndə ya keçmişdə yaşadığın şeylə bağlı bir nəticə, süni nəticə formalaşır, ya da ki, yaşamadığın münasibət haqqında səndə süni kriteriyalar formalaşır. Bunu özümüzə etməyə artıq. Gül kimi seviləsi insanlarıq. Yenidən başlamaq gücünə sahibik. Mümkündür, ayağa qalxmaq mümkündür. Amma sırf bu dramatik şeylərin əlindən, bu saxta, yaradılmış dünyanın əlindən olmur. Zəhər kimi qanımıza yayılıb. Ona idarəsini əlimizə almalıyıq. Yəni, biz artıq görməliyik vəziyyət nə yerdədir. Eksinizə deyək ki, siz ilişib qalmışsınız, bir həyata davam edə bilmirsiniz. Onun davamlı olaraq onunla bağlı xoş xatirələr düşünmək, yəni sevgi əslində birinci insanın özünə olmalıdır, özündən başlamalıdır. Siz əgər davamlı keçmişə bağlanırsınızsa, siz əgər davamlı hər hansı bir partnyorun gəlmə düşüncəsi, ümidi ilə yaşayırsınızsa, özünüzü o qədər görmürsünüz ki, sevdiyiniz ən sizin kriteriyalarınıza uyğun bir insan gəlsə belə sizin qarşınıza, kifayət qədər onun qədrini bilməyəcəksiniz. Ya da ki, deyək ki, eksinizi davamlı olaraq düşünürsünüz, onun etdiyi get-gəllərin hesab kitabını aparırsınız,
ortada məhv olan mentalizm fərqinə varmırsınızsa, siz ondan barışsanız da eyni şey olacaq, barışmasanız da eyni şey olacaq. Hər şeyin sizdə başlayıb bitdiyini qeyd etmək istəyirəm. Yəni mənim bütün demək istədiyim budur. İstəsəniz heç kəs sizə təsir edə bilməz. İstəsəniz heç kəs sizə hörmətsizlik edə bilməz. Sevgi dilinizi heç kəs müəyyənləşdirə bilməz. İstəmirsiniz, bu qədər. Yox deyə bilərsiniz. Sevirsinizsə, rahat göstərə bilərsiniz. Bu kriteriyaların əlindən insanlar sevgi dillərini gizlətməyə başlayıblar. Mən bir gün tərk edər, bir gün buraxıb gedər, birdən layiq deyil, xeyr, qürurluyam mən. Sən qüruru neynəsinlər? Sən münasibətdəsənsə, ürəyin partlayırsan, ona sevgi göstərmək istəyirsən də, yəni davamlı olaraq özünü bastırırsan, qayğısına qalmaq istəyirsən, olmaz. Birdən, təkəbbürlənər, birdən lovğalanar. O onu eləsə, deyək ki, elədi. O onu eləsə, o onun xasiyyəti və onun əskikliyini göstərir. Sənin dəyərini, sənin sevginin bəsit və yersiz olduğunu göstərmir. Biz özümüzlə bağlı fikirlərimizlə qarşı tərəfin özü ilə bağlı fikirlərini çox zaman qarışdırırıq. Həyata öz pəncərənizdən baxmağa çalışın. Davamlı olaraq onun bunun gözü ilə sevgi yaşamaq üsulları, kriteriyalar, gələcəklə bağlı qərarlar versəniz, özünüzü yaşamayacaqsınız. Davamlı olaraq eyni yaraları alacaqsınız. Çünki siz anlamırsınız ki, orada o reaksiyaları verən ya da o müəyyən reaksiya görürsünüzsə qırır, incidir sizi. O reaksiyaları görməyinizə şərait yaradan özünüzsüz əslində. Biri nəyə gözəl şəkildə sevə biləcək insanda sizsiz. Biri ilə o qarşılıqlı bir hörmətsizlik vəziyyəti var, bir alınmır, bir çətinlikdir. Onu durdura biləcək insanda sizsiz. Onların hamısı, qarşı tərəfimizdəki insanların hamısı əslində bizdən kənar şəxslərdir. Sevgilimiz olsa da, yoldaşımız olsa da, eksimiz olsa da, nə bilim, belə hal-hazırda çox başlanğıcda olduğumuz, tanımaq yolunda olduğumuz bir insan olsa da, hər kəs özünə görədir. Çox kənar insandılar bizdən. Əvvəl-axır bir cümlə demişdim sizə, həyat yoldaşınız belə varsa həyatınızda, eyni yastığa baş qoysanız belə, siz o yastığı bir ucunda öz başınızdakilarla baş-başa qalırsınız, burayla baş-başa qalırsınız. Yəni, bu bir münasibətə də aiddir, bu sevgililiyə də aiddir. İnsanların duyğularını bastırmaqla məşğuldular. Bu manipulyatorlar, bu süni müəllimlər çoxdur. Amma çalışın onlara qarşı bu qədər özünüzü açıq qapı kimi qoymayın ki, oradan hər aldığınız məlumatı reallığınız kimi zənn etməyin. Yoxsa siz istədiyiniz sevgi hekayəsini yaşamayacaqsınız. Kimisə vaxtilə öz travmasından çıxış edib danışdığı o hekayənin bənzərini yaşaya bilərsiniz. Çünki siz o insanın aldığı bir növ, bəlkə də dərs deyil, amma dərs deyək də, aldığı dərsi dinlədiniz, onu öz həyatınıza dəxilsiz tətbiq etdiniz. Ona görə belə olur. Uyğunluq, puzzle. Sizin puzzlınıza uyğun olmayan parçanı məcbur yerləşdirməyin. Çox sevmək istəyirsinizsə sevə bilərsiniz. Sevgi göstərə bilərsiniz. Bir yemək bişirmək istəyirsiniz, sevdiyiniz insana bişirə bilərsiniz. Hədiyyə almaq istəyirsiniz, ala bilərsiniz. Mənim birdən bu qədər ona sevirəm, gedər. Getsə o onun məhsuludur. Getsə o onun içində olan maksimal hörmətidir özünə qarşı. Səndən heç bir əlaqəsi yoxdur. Bu şəkildə. Ümid edirəm ki, fikrimi tam aydın eləyə bildim. Bu kriteriyaların sonu gələrmi, gəlməzmi bilmirəm. Amma bir onu bilirəm ki, beynimizi zəhərləməyə çox gücdə bir fikirlərdir. Özünüzü oralardan qoruyun. Çünki siz çox sevilməyə layiq insansınız. Nə yaşayırsınızsa yaşayın. Xəyanət görsəniz belə, yarı yolda qoyulsanız belə, bu sizin dəyərinizi ölçmür. Bunu heç vaxt unutmayın. Siz hələ də sevilməyə layiq insansınız və hələ də çox gözəl sevə biləcək bir insansınız. İnsan bu həyatda ona görə geridə qalır ki, həm də hər şeyi limitləyir, dar baxır. Sadəcə bir dəfəyə sıxışdırmağa çalışır. Xeyr. İnsan çox dərin və sonsuz bir varlıqdır. Özünüzə yaxşı baxın. Növbəti videoda görüşənə qədər.